Tələbə olmaq istəyəndə insanlar, ailələrin belə bir çətin bir sınağı olur. Buna deyirlər ki, ixtisas seçimi. Bəzi ailələr deyirlər ki, mən uşağım bu ixtisası getməlidir, məcbur edir. Uşaq da yazıq indi xoşuna gəlsədi, gəlməsə o ixtisası seçir. Sonra da əksər hallarda uğur qazanmır. Bəzi hallarda uşağın öhdəsinə buraxırlar. Ümumiyyətlə, bu dövrdə, indiki zamanda hansı ixtisaslar yavaş-yavaş tarix səhnəsindən silinir gedir, hansı ixtisaslara tələbat artır? Biz də araşdırdıq. Mövcud pandemiya səbəbindən dünyada başda iqtisadiyyat olmaqla bir çox sahələrə ziyan dəyib. Əsasən də turizm, xidmət və logistika sahəsində bu zərər daha qabarıq şəkildə özünü göstərir. Bu vəziyyətdə bir çox iş yerləri məcburən onlayn sistemə keçib. Rəqəmsallaşmaya tam keçid indi artıq iş dünyasında müzakirə olunan əsas mövzulardan birinə çevrildi. Bir çox iş yerlərinin bağlandığı səbəbiylə insanlar evlərindən məsafədən çalışırlar. Bu da insanlarda onlayn işləmə vərdişlərini artırdı və telekonfransların və video İclasların postpandemiya dövründə də davam edəcəyi proqnozlaşdırılır. Bu proqnozlar isə yeni ixtisasların meydana gəlməsinə və mövcud bəzi ixtisaslara tələbin artacağını deməyə əsas verir. Hazırda qanunvericiliyə uyğun olaraq ölkədə ali və orta ixtisas təhsili müəssisələrində kadr hazırlığı Təhsil Nazirliyi tərəfindən təsdiq olunur. Pandemiyadan sonrakı dövrdə görünür ki, kadr hazırlığının məzmunundə müəyyən dəyişiklik olacaq. Əvvəl əmək bazarında informasiya texnologiyaları üzrə kadrlara ehtiyacı daha da artacaq. Ona görə də kadr hazırlığında informasiya texnologiyaları sahəsi üzrə kadrlara böyük tələbat yaranacaq. İnsan resursları mütəxəssisləri bildirir ki, pandemiya dövründən sonra şirkətlər bir analiz aparacaq. Bu analizin nəticəsinə uyğun olaraq, hansı vəzifələrin əslində iş yerinə gəlmədən distant, yəni uzaqdan eyni keyfiyyətdə görülə biləcəyi ayırd ediləcək. Bizim gizli qəhrəmanlarımız tibb sahəsinin işçiləri də hazırda və sonrakı dövrdə düşünürəm ki, bu istək bizim içimizdə daha artacaq. Əczacılıq və tibb sahəsində olan rəğbət artdığına görə tələbat da artacaq. Özəlliklə də bakterioloji sahəyə və s. Yəni sırf bu pandemiya dövründən sonra insanların psixologiyalarına baxdıqda dəyişmə olacaq. Əvvəlki demək ixtisaslar üzrə və digər ixtisaslar üzrə kadr hazırlığında da informasiya kommunikasiya texnologiyaları üzrə bilik və bacarıqların əsas şərt kimi götürüləcəyi də gözlənilir. Ekspertlər bildirir ki, ixtisarlardan daha çox yeni vəzifələr ortaya çıxacaq və yaxud da ki, mövcud vəzifələrin əmək şəraitinin dəyişdirilməsi məsələsinə baxılacaq. Biz və bizim kimi ölkələrin insanları biz ilk dəfə idi ki, pərakəndə sektorunda mağazalarımızdan evimizə ərzaq sifariş edirdik, kafe və restoranlarda gedib yediyimiz yeməkləri birbaşa olaraq evimizə sifariş edib ev mühitində öz ailə üzvlərimizlə yerdik. Düşünürəm ki, çatdırma və logistika sahəsində çox ciddi artışlar olacaq və buna bağlı olaraq da vəzifələrə tələbat artacaqdır. Qeyd edək ki, hazırda bütün dünyada 195 milyona qədər insanın pandemiya səbəbi ilə iş saatları ixtisar olunub.